Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Masazırda 6 nömrə şirkətdən gəldikdə hündür bir ərazidə yerləşir. Gördüyünüz kimi həyət evinin çəkilişinə çöldən başlamışıq. 2 otaqlı həyət evidir. Qazı su işığı daimidir. Sənəd çıxarışı var. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi 4-5 daş kürsüdən ibarətdir. Padvalı var, geniş padvalı var. Keçmək olur padvalına. Hündürdür. Gördüyünüz kimi kürsüsü. Beton tökülübdür, kəmərlər tökülüb. Kreditlə satılır, həm nəqd satılır. 45 min manat nəqd qiymətdir. Kreditlə ilk ödəniş 25 min ödəməklə aylıq 600 manat ödəməklə 3 illik kreditlə satılır dəyərli izləyicilər. Giriş etdik dəhlizinə. Dəhlizindən dəyərli izləyicilər sol cinahda belə bir otaqdır. Şəbəkə pəncərədir, isti sistemi kombi xətti çəkilib. Burada belə bir sanuzel yerləşir. Xəttlər çəkilibdir. Burada belə bir mətbəxdir. Mərmər qranitdir, mebel yerinin döşəməsi həm də divarı. Burada ikinci bir otaqdır, dəyərli izləyicilər. 45 min manat nəqd qiymət, kreditlə ilk ödəniş 25 min, aylıq 650 manat ödəməklə 3 illik kreditlə satılır. Bu günlük bu qədər. Sağ olun, dəyərli izləyicilər.